Bugün tələbə qəbul üzrə Dövlət Komissiyasının sədri Məlik Abbaszadə Ağcabədi rayonunda olub. Komissiya sədri həm tələbə qəbul üzrə Dövlət Komissiyasının regional bölməsinin açılışında iştirak edib, həm də vətəndaşları qəbul edib. Ağcabədi rayonunda tələbə qəbul üzrə Dövlət Komissiyasının regional bölməsinin açılışı oldu. Açılış mərasimində TQDK-nın sədri Məlikə Abbaszadə, Ağcabədi rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov, Ağcabədi və ətraf rayonların təhsil işçiləri iştirak etdi. Sonra TQDK-nın Ağcabədi regional bölməsinin binasında komissiyanın sədri Məlikə Abbaszadə vətəndaşları qəbul etdi. Qəbulda Ağcabədi, Ağdam, Beyləqan, Bərdə, Tərtər, Füzuli, İmişli və Zərdab rayonlarının sakinləri iştirak etdi. Onların şikayət və təklifləri dinlənildi. Nəvəm üçün gəlmişdim. O gedib düşüb Bakıda Asiya Universitetinə. Oranı mən getmədim, atqaz elədim. Atqaz elədim, ora getmədim. İndi mən Məlikə xanımı xahiş elədim ki, mənim nəvəmin yaxın bölgələrə salsın. Mən pensiyacı adamım, ora gedib gələ bilmirəm. Mənim xahişim oldu ki, Laçın rayonunun obalarında təhsil alan abituriyentləri orta ixtisas məktəblərinə qəbul edərkən onların balının çox yüksək olması və yaxud aşağı olmasını nəzərdən keçirəsiniz. O da səmimiyyətlə təklifimi qəbul etdi, komissiya ayırdı. TQDK-nın sədri tərəfindən abituriyent və valideynlərə qəbul imtihanları zamanı onlara qaranlıq qalan məsələlər ətraflı izah edildi. Baxın, 122 bal bizim sınaqda, 130 bal, 189 bal, 223 bal bunun maksimal balıdır. Bunu topladığı 183 bal, bu baldan təxminən 40 bal aşağıda. Əsas suallardan biri, ödənişli təhsil formasına qəbul olunan uşaqlar, ödəniş, təhsil ödənişini ailə çətinlik çəkir, həyata keçirsin deyə müraciət edirlər. Məsləhət görürük ki, bu məsələləri artıq qəbul baş verəndən sonra bizə müraciət edəndə bizim kömək etmək imkanlarımız çox məhduddur. Qeyd edək ki, qəbulda 30-dan çox vətəndaş iştirak etdi. Daşqın Güneyli, Ziya İsmailoğlu, Aysil Bayramova, LTV Ağcabədi.